Salam. Hər vaxtınız xeyir olsun dəyərli Azərbaycan xalqı, dəyərli izləyicilər. İlk öncə kanalımıza abunə olmağınızı xahiş edirəm. Bildiyiniz kimi son dövrlərdə əsas mövzulardan biri olan pandemiya dövrüdür. Ə, demokratik ölkələrdə yə, qanun qarşısında istər vətəndaşdır, istə vətəndaş, də vəzifədə olan məmurlar qanun qarşısında eyl məsuliyyət daşıyırlar. Çox təəssüf ki, Azərbaycanda İlham Əliyevin apardığı uğurlu siyasət nəticəsində Azərbaycanda heç də belə deyil. İstər iri məmurlu, iri boynuzlu məmurlar istərsə də xırda boynuzlu məmurlar qanun qarşısında məsuliyyət daşımırlar. Ancaq qanun qara günə qoyduğu xalq xalqa aiddir. Bildiyiniz kimi pandemiya dövründə demokratik ölkələrdə Avro, Almaniyada, Avropanın digər ölkələrində öz xalqına yardımlar etdi, hətta belə sahibkarlara belə öz köməkliklərini, öz yardımlarını etdilər. Azərbaycanda isə nə baş verdi? Cənap diktator vətəndaşları carimələyərək öz çıxışlarında dəfələrlə müxalifəti hədəfə alaraq müxalifəti məhv etməkdən danışdı. Müxalifətə 5-ci kolon adı verdi və öz tapşırıqlarını verməklə müxalifəti e, cəzalandırmaqla öz tapşırıqlarını verdi. Bu tapşırıqdan sonra da e, kütləvi müxalifətdə kütləvi həbslər baş verdi. Yəni bunun pandemiya dövründə etdiyi ancaq yaxşılıqlar, Azərbaycan xalqına etdiyi yaxşılıqlar bundan ibarət oldu. Hal-hazırda hakimiyyətdə, yəni ki, hakimiyyət daxilində savaşlar gedir. Bu savaş ərəfəsində Ramiz Mehdiyevin öz işindən uzaqlaşdırdığından sonra, yəni ki, bu savaşlar başlayıb Azərbaycanda ümumiyyətcə Azərbaycanda ümumiyyətcə ə, nə də olmasa, yəni ki, xalqa istər ə, yardımlar, istərsə də köməkçiliklər olmazsa da, ancaq başda İlham Əliyev olmaqla məmurlar gözəl şou şo proqramlar keçirirlər. Ramiz Mehdiyev öz nəvəsinə ə, toy etdi. Buna ə, toy arafasında, yəni toy vaxtı baş məmurlar orada iştirak etdi. Ramiz Mehdiyev və təriflər yağdırdılar. Ramiz Mehdiyevin Azərbaycanın qurucusu kimi təriflər ıı, yağdırdılar. İlham Əliyev bundan əvvəlki çıxışında sənəd yəni ki çıxışımda ümiyyətcə dediyim kimi bu məmurlar, səni təyin etdiyim məmurlar vaxt gələcək ki, hakimiyyət dəyişən kimi sənin üzünə duracaqlar. Bunlar hələ hakimiyyət dəyişməmişdən, yəni öz ulu öndərlərini unudduqlar. Hakimiyyət dəyişəndən sonra eee amin edirəm ki, bunlar heç xalqa belə əziyyət vermədə səhvi özləri məhkəmə edəcəklər. Bunu mən sənə əminliklə deyirəm. İlham Əliyev, Ramiz Mehdiyevin etdiyi toydan sonra sən bir show proqram göstərdin. Show proqramda guya ki Ramiz Mehdiyevi sən ə, cəzalandırdın. Guya ki bu cəza ərəfəsində onu çəkəndi və e, qudasını 15 sutka həbs verdin. Həbsdə yox, yəni ki onlar getdilər dincəlməyə. Bəs yaxşı, İlham Əliyev orada iştirak edən e, məmurlar necə oldu? Bəs yaxşı, sənin qara kassa deyilən, yəni ki qara kassan, baş nazirin Əli Əsadovun etdiyi toy, e, Hadna Racaflə etdiyi toy, bəs orada onu niyyət cəzalandırmadın, orada iştirak edən məmurları niyyət cəzalandırmadın. Bununla sən bir daha sübut etdin ki, e, qanunlar ancaq xalqa görədir, qanunlar ancaq e, sadə vətəndaşlara görədir. İstər e, məmurlar, istərsə də e, məmurların, yəni qohumları, yəni ki, qanunda, qanun da qanun qarşısında cavabdeh deyil. deyil əgər Elayd Səda Ramiz Mehdiyevi də belə cəzalandırıb, yəni ki, ona da 15 sutka verərdin. Çünki sən ona, yəni ki, e, necə deyirlər, e, sən ona e, ed onu edə bilməzsən. Yəni ki, qorxu qorxudanmı yox yəni, nədənsa da sən onu edə bilməzsən. İlham Əliyev sənin idarə etdiyin dövlət ancaq belə olmalıdır. Bilirsən niyə? Çünki hakimiyyəti bilimsə idarə edən, dövləti idarə edən bilimsə Sənsəya, eee, Arvadın, eee, Mərhivan Əliyev adır. Ona görə də hakimiyyət bu gündədir. Ona görə də dövlət bu gündədədir. Sənin idarə etməyin bir daha sübut etdi ki, Azərbaycanda bir diktator var. Bə, atandan qalmış özbaşına məmurlar, rüşvətxor hakimiyyət var. Sizin qanunlarınız ancaq bu vətəndaşlar üçün, yəni ki, sadə bir vətəndaşlara aiddir. İlham Əliyev, e, heydər Əliyev, yəni ki, ölümündə Heydər Əliyev Ramiz Mehdiyevə təhsilmişdir və belə bir dem var idi ki, yəni ki, insanlar arasında belə bir dem var idi ki, e, İlham Əliyev Ramiz Mehdiyevun yanında prezident istidir. İlham Əliyev Ramiz Mehdiyev sayını əlində tutub prezident aparatına gətirib. Buna görə də sən Ramiz Mehdiyevin bütün arxa sənədlərini dözüsən. E, nə etsə onun qarşısında sən yəni ki heç nə deyə bilmirsən. İlham Əliyevsənin idarə etdiyi ölkə bundan artıq ola bilməz. Bir ölkədəki Hakim polisi hədəliyir ki, sənin paqonunu söyütdürərəm. Bir ölkədəki bax gör. E, nə gündəsən ki, bir ölkədəki e, Siavuş Novruzov kimisi səni və sənin qanununu saymır və toyda iştirak edir. Deyir ki, getmişəm, ərcab etmişəm. Vay o hakimiyyətin halına bir hakimiyyətə ki, yəni bir qanunu ki, yəni hakimiyyətdə olan prezidenti sən olasan və sənin qanunlarını icra edən ali neçə neçə insanların ölümünü, yəni ki, ölümündə olan, yəni insanları ölümündə öz ali olan kilik vilayət Eyvazovdursa, vay o bizim halımıza. Çox sağ olun, təşəkkür edirəm.